diyebilir. Mesela bir tane fark diyeyim ki tövbe prosesi tamamıyla sahte olduğunu sübut eder. Şimdi Nardaran'da çok şeyler eliyipler. Onu birbaşa gözle görüp video lent yoktur ki sübut eliyesen. Ama mesela bir fark diyeyim size ki Fuat Qəhrəmanlının Facebook'ta yazdığı yazıları sahtalaştırarak hükmə salınlar. Evvel ittihama salmışdılar. Bak şimdi hüküm okunur. Hükümdə də Fuad Qəhrəmanlının demədiyi sözləri onun adından güya deyirmiş kimi o yazıların screenshotları hamısı durur. Bütün yazılar ortalıqdadır səhifədə. Onun yazmadığı şeyləri hökmə salırlar. Yəni hökm bu qədər qeyri-qanunudur, amma çox maraqlı, paradoksaldır ki, güya öz aləmlərində prosessual qaydalara əməl eləməyə çalışırlar. Hökmü çox ətraflı şəkildə oxuyurlar. Bütün proses ərzində verilmiş ifadələrin hamısını oxuyurlar. Ona görə də hökmün oxunması uzun çəkir. Yəni formal olaraq göstərmək istəyirlər ki, burada bilirsiniz beynəlxalq müşahidə var. Bütün qərb ölkələrinin diplomatları prosesi izləyirlər. İndi güya göstərmək istəyirlər ki, bunlar prosessual qaydalara əməl edirlər. Amma mahiyyət etibarilə prosesin saxta olduğunu heç nədən gizlədə bilməzlər. Ən azı bütün dünya bilir ki, müdafiə tərəfinin bir dənə şahidini prosesə dəvət eləmədilər. Bir dənə. Hətta prokurorluğun dəvət elədiyi şahidlərin əvvəl bir neçə nəfəri dəvət elədilər. Onların hamısı ifadələrindən imtina eləyəndən sonra ki, bizdən bunu təzyiqlə alıblar, o şahidlərdən də imtina eləyiblər. Bütün istintaq hərəkətlərini həyata keçirdikləri hal şahidlərinin heç birini dəvət eləməyiblər məhkəməyə. Yəni, məhkəmə deyil, siyasi sifarişdir. Bir neçə saatda gözləmək lazım olacaq ki, bu siyasi sifarişin nəticəsini bilək. Saat 2-dən sonra yəqin ki, hökmü bir neçə saat, 1-2 saatin ərzində oxuyub başa çatdırarlar. Saat 2-də görüşərik. Sağ olun. Sağ olun. Sağ olun. Yol. Sağ olun. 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 Sağ olun.